Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda dadlı, ləzzətli bir piroq hazırlamışam. İçlikli, qozlu, cemli bir piroqdur və bunun hazırlanma qaydasını sizinlə paylaşmaq istədim. İndi keçək piroqun hazırlanmasına. Piroqun xəmiri üçün 4 ədəd yumurta götürüb ağını sarısından ayırmışam. Qaba 1 çimdik duz, 5 yemək qaşığı dolu şəkər tozu töküb mikserlə qarışdırıram. Qaba 3 yemək qaşığı xama tökürəm. 1 paket vanil. 250 qram əritmiş olduğum kərə yağını, margarin də ola bilər. Bunların hamısını mikserlə biraz qarışdırıram. 3 stəkan un götürmüşəm. Çox hissəsini bura tökürəm. Unu apardığı qədər istifadə edəcəm. Bura 1 paket qabartma tozu tökürəm. Əlimlə qarışdırıb xəmir yoğururam. 1 stəkan un yenə əlavə edirəm. Xəmiri tam yoğururam. Belə yağlı bir xəmir alınır. Ümumilikdə 4 stəkan un istifadə etdim. Stəkan ölçüsü 200 ml. Alınan xəmiri hissələrə bölürəm. Bir böyük hissə. 2 xırda hissəyə bölürəm. İçlik üçün 4 yumurtanın ağına 8 yemək qaşığı şəkər tozu tökürəm. Bunu mikserlə ağarana qədər qarışdırıram. Qaba robotdan keçirdiyim 350 qram qoz ləpəsini əlavə edirəm. 3 ədəd xırda-xırda doğradığım qaysını əlavə edirəm. Az darçın əlavə edirəm. Bunların hamısını yaxşı-yaxşı qarışdırıram. İçliyim artıq hazır oldu. Böyük kündəni götürmüşəm. Biraz un saf pişəm. İndi bunu oxluğuna yayıb açıram. Yayıb açdıqdan sonra qatlayıram. Çox kövrək xəmirdir. Tez sınır, tez də yapışır. Qatlayıram və pişirəcəyim formaya yerləşdirirəm. Formanın içində yerləşdirib açıram formanın içində. Əlimlə yayıb böyüdürəm. Xəmiri formanın kənarlarından da qaldırdım. Xəmir yumuşaq olduğundan yağlı xəmirdir. İstənilən şəkli vermək olur. Hazırladığım içliyin yarısını bura boşaldıram. Ayırmış olduğum xırda kündələrdən birini yayıram. Bunu əllə də açmaq olar. İkinci yaymanı da yaydım. Onu da bura yerləşdirirəm. Qalan içliyi bura boşaldıram hamısını. Üçüncü kündən də götürdüm. Bunu da yayıb açıram. İndi mən bura açmış olduğum üçüncü yaymanı yerləşdirirəm. Hündürdə qalan xəmirin kənar hissələrin belə üstünə qatlayıram. Kənarlarını belə naxışlar edirəm, həm bərk olsun. 180 dərəcəlik sobada 30-35 dəqiqə pişirirəm. Piroq pişdi, hazır oldu. Artıq sobadan çıxartmışam. Qoyuram, qalır, tam soyuyur. Soyandan sonra üstünə biraz cem çəkirəm. Siz istənilən mürəbbə, mürəbbə suyu çəkə bilərsiniz. Kənarlarını, üstünü qoz ləpəsi ilə bəzəyirəm. Piroqum artıq hazır oldu. Üstünü qoz ovuntuları ilə bəzədim. Siz istədiyiniz kimi bəzəyə bilərsiniz. Kəsək görə piroq necə alınır. Çox yaxşı pişir. Çox ləzzətli, gözəl bir piroq alınıb. Çox asanlıqla hazırlanan bir piroqdur. Siz də hazırlayın. Çox dadlı, ləzzətli olur. Hazırlanması da çox asandır. Videomu izlədikdən sonra bəyən düyməsi basmağı, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.